Könlümdə mələdi küləklər bu il. Qış döydü qapımı. Ey, gələn kimdir? Əslində qapımı döyən qış deyil, İçimdən boylanan istəklərimdir. Qaçır, yaman qaçır ağzın ləzzəti, Əlimiz uzanıb aşa çatanda. Tökülür önünə dünya neyməti, Ömrümüz günümüz başa çatanda. Hələlik payızdır, üşüyürəm mən. Bu dəli küləklər bəs hardan əsir. Ömrümdən ayrılıb mənə qəhr edən, Məndən üz döndərən bahardan əsir. Arzu yanımdadır. Ancaq mən ona indi yazıq-yazıq baxan olmuşam. Endikcə könlümün dərinliyinə, Ağlın zirvəsinə qalxan olmuşam. Boyalı dünyanı boyasız, rəngsiz ömrün zirvəsində dərk edirik biz. Onda da qocalıb düşürük əldən. Duyub yaşamağa gücümüz qalmır. Görünür qaydadır bu da əzəldən. Nəsə itirmədən, nəsə tapılmır. Əvvəllər dərk edə bilmədiyimi dərindən dərk edir, bilirəm indi. Olub keçmişlərə yad adam kimi baxdıqca, bu yaşda gülürəm indi. Ağıl hissləri boğandan bəri könül də çox şeyə uymur, dərd budur. Ağlım bildikləri, dərk etdikləri məni yaşamağa qoymur. Dərd budur. İndi dərk etdiyim, indi bildiyim xoşbəxt elədimi bir can məni? Gülsəm də, heç demə indi güldüyüm köhnə əməllərmiş yaşadan məni. O şaqraq, qayğısız günlərim hanı, günlər də canlıdır, ölsə dirilmir. Yaş ötür yamanca, sarsıdır canı, amma ruhumuza toxuna bilmir. Hər gün təzə uçuş, təzə bir arzu, dolur, təzələnir ürək günbəgün. İnsan qocaldıqca nə sirridir bu, ürək cavanlaşır arzular üçün. İmkanla arzumuz vuruşan zaman ruh əzab çəkəndir. Yaş barışdıran.